2020-ci ildə dekabrın 10-da Bakıda keçirilən möhtəşəm zəfər paradı müzəffər Azərbaycan ordusunun gücünü bir daha nümayiş etdirdi. Qələbənin parlaq təcəssümünə çevrildi. Bu parad Mehbalıyevlər ailəsi üçün iki qat əlamətdar oldu. Çünki Dövlət Sərhəd Xidmətinin bayrağını tribuna önündən kapitan Fərid Mehbalıyev keçirdi. Həmin anları əks etdirən kadrlara indi ailənin üzvləri fəxr və qürurla baxırlar. Deyirdi ki, inşallah zəfər bayrağında biz gətirərik həmin o azadlıq meydanına. Doğrudan da 44 günlük müharibədən sonra zəfər bayrağı bayramı günündə sərhəd qoşunlarının bayrağını doğrudan da Fərid öz əlləri ilə həmin o azadlıq meydanında keçirdi. Bu da bizim üçün böyük bir fəxir deyil, qürur verir deyil. Həmişə dönə-dönə o səhniyə baxanda biz böyük bir qürur hissi keçirdik. Fəridlə fəxir edirik. Bayrağın məhz Fərid Mehbalıyevə etibar edilməsi təsadüfi deyildi. O, bu etimadı qüsursuz xidməti ilə qazanmışdı. Fərid bir hərbçi kimi əmisinin yolunu davam etdirirdi. Əmisi Əhməd Mehbalıyev tank batalyonu komandiri kimi 1-ci Qarabağ müharibəsində iştirak edib. 1993-cü ildə Ağdamın Qızılkəngərli kəndində şəhid olub. Məhz bu məqam Fəridin hərb sahəsini seçməsində əsas rol oynayır. Sərhəd Qoşunları Akademiyasına daxil oldu gözəl qiymətlərlə. Orada oxuduğu, təhsil aldığı müddət ərzində komandanlıq tərəfindən həmişə mükafatlandırılıbdır. Həmişə o deyirdi ki, ata, mən həmişə əmimin yolunu davam elətdirəcəyəm. Bu yolda nə qədər ki, canımda can var, axıra kimi gedəcəyəm. 1994-cü ildə Naxçıvanın Kəngərli rayonunun Qıvraq qəsəbəsində anadan olan Fərid Mehbalıyev Dövlət Sərhəd Qoşunları Akademiyasını bitirəndən sonra xidmətə başlayıb. Hər zaman da özünü yaxşı tərəfdən göstərib. Qısa müddətdə kapitan rütbəsinə qədər yüksəlib. Sonuncu vəzifəsi kəşfiyyat bölüyünün komandir müavini olub. Zəng edib öz aramızda danışmışdıq, salamlaşmışdıq. Mənə soruşdu, bəs vəziyyət necə deyilmişdim, şükür, hər şey yaxşıdır. Bəs deməli ki, mən fəxr edirəm ki, iki qardaş, sən Zəngilanda ön sıralarda, ön cərcələrdə durub vətənimizi müdafiə edirsən, mən də ön cərcələrdə gedərək üçrəngli bayrağımızı bütün dünyaya göstəririk. Kapitan Fərid Mehbalıyev bu ilin sentyabrın 12-sində Ermənistan Silahlı Qüvvələrinin təxribatının qarşısının alınması əməliyyatında da öndə olub və şəhidlik məqamına yüksəlib. İkinci fəxri xiyabanda dəfn edilib. Deyirlər, mükəmməl insan yoxdur. Amma əslində Fərid həqiqətən də mükəmməl bir insan idi. Həmişə qürur duyurdum ki, Allah mənim yoldaşımdır bu. Daha mən o cür insanın həyat yoldaşıyam. Nə bilim, o 3 ilə həyatımızın bəlkə də 30 ilini sıxdırıb getmiş insandır. Yəni, yoxluğu nə qədər acı versə də, adı, sanı, qoyduğu soyadı, övladları da həmişə başımız dik olacaq. 28 yaşlı Fərid Mehbalıyevin iki qız övladı var. Bəli, atalarına görə başı dik yaşayacaq, hər zaman onunla fəxr edəcəklər. Şəhidlər ilə hamımız üçün qürur yeridir. Onların adı Azərbaycanın qəhrəmanlıq salnaməsinə yazılıb. Qeysər İman, Rövşən Ağalarov, Günel Habil qızı, ASTV Xəbər.